Sabahınız xeyir, xoş gördük sizi. Azərbaycanda yaşayanlar bilir ki, badımcan varinası olur. Başqalarını bilmirəm. Gəlin sizinlə badımcan varinası pişirək. Balaca ölçüdə götürməlisiniz. Onlar hardasa ovcunuzun ölçüsündə olmalıdır və ya barmaqlarınızın ölçüsündə olmalıdır. Badımcanları yaxşıca soyursunuz və duzlu suya qoyuruq. Suyun içinə 1-2 çay qaşığı duz tökün. Badımcanları ora yerləşdirin. 25 dəqiqə qalsın, 10-15 dəqiqə, fərq etməz. Onun acılığı çıxacaq. Suyu boşaldın, badımcanları yuyun. İkinci dəfə hər litrə 1.5 xörək qaşığı belə dolusu çay sodası əlavə eləyin və badımcanları onun içinə qoyun. Üstünə ağır bir şey qoyuruq və qoyuruq 2 saat qalsın. 2 saatdan az olmamaq şərti ilə. İstəyirsiniz badımcanları hələ çəngəllə də deşə bilərsiniz. Çıxardırıq, yuyuruq, qaynar suyun içinə atıb 5 dəqiqə qaynar suda qaynadıb o suyu boşaldırıq. Vəssalam, artıq badımcanlardan mürəbbə pişirmək olar. Bunun üçün hər kiloya 3 stəkan su tökürük və hər kiloya 1 kilo 200 qram şəkər tozu gedəcək. Bu ölçü ilə mürəbbənizi pişirə bilərsiniz. Baxın, artıq o qaynadıb sudan çıxartdığımız badımcanları qoyduq və şərbətin içində 1.5 saat pişirdik. Belə oldu. Bu hazır vəziyyəti deyil. Və istəyirəm görəsiniz ki, içinə 2 ədəd mən qərənfil atmışam. Kim nə xoşlayır? İstəyirsiniz darçın çubuğu atın, istəyirsiniz hil atın. Bu sizin istəyinizə bağlıdır. Hansı ədəbatı xoşlayırsınızsə, ondan atırsınız. Və dedim, yarım saat qaynadın, götürün. Qalan şəkəri üzərinə əlavə eləyin. Qalan şəkər nə idi? Yəni, şəkərinizin yarısını tökmüşdünüz suya. Suyu qaynadıb, badımcanı onun içində yarım saat pişirmişdiniz. İndi isə çıxardandan sonra qalan şəkəri də üstünə əlavə elədik və qoyduq qaldı. Qoyduq qaldı, soyudu. Soyandan sonra qoyduq və yenə də pişirdik. Baxın, bu vəziyyətə gəlincə, badımcanın özü, yəni üstü şəffaf olacaq, hətta tumları da onun içində görünəcək halda olur hazır vəziyyəti. Baxın, fikir verin, elə bil ki, o ətli hissəsi şəffaflaşıb, içinin tumlarını da görə bilirsiniz. Deməli, badımcan mürəbbəniz hazırdır. Bu birinci, necə deyirlər, məlumat ki, bunlar pişib. Bəs suyunu da yoxlayaq da görə pişib ya yox. Badımcanlar yumuşaq deyil. Gördüyünüz qaşığı arxa hissəsi ilə vurdum. Onlar deşilmədi. Yəni ki, belə özündən gedən halbahal badımcan deyil. Bir-iki damcı mürəbbənin suyundan boş qaba qoyun. İsti-isti qaşığı çəksəniz, baxın, indi göstərəcəm. Qaynardı da. Qaynarı damcıladım bura. Nə qədər keçdi? 1 saniyə keçdi. O elə bil ki, birləşəcək. Amma mürəbbə artıq hazırdır. Axmır. Yenə çəkirəm. Görürsünüz, birləşir. Lakin belə həvəssiz birləşir. Artıq mürəbbə hazırdır. Arxayın olmaq üçün bir də damcılayacağım və bir də yoxlayacağım. Baxın, yenə götürürəm, yenə 2 damcı damcılayıram. Qoyuram bir qırağa, bir az soğusun. Haradasa bir, nə bilim, 1-2 dəqiqə. Yenə də boşqabı oyan bir yana çevirirsiniz, görürsünüz, axmır. Qaşığın arxa hissəsi də çəkin. Cızıq birləşmişsə hazırdır. Mən mürəbbənin içinə yarım limonun şirəsini də əlavə elədim. Çünki burada badımcanın turşuluğu yoxdur və adətən belə mürəbbələr xarlaya bilər. Onun qarşısını almaq üçün yarım limonun suyunu da əlavə eləsəniz daha gözəl olar. Hətta sevənlər limonu dilimləyib içinə ata da bilər. Mən tamına baxıram. İstəyirsiniz siz də pişirin, baxın. Valla peşman olmazsınız. Düzdür, bu albalı deyil, bu gilas deyil, bu malina moruq deyil, qara tut deyil, amma bunun da öz yeri var. İldə
bir dəfə olmasa da 2 ildən, 3 ildən bir bişirərəm bunu. Və həvəslə sizinlə də paylaşmaq istədim. Kim istəyirsə bişirsin. Amma valla o ağzına gələni danışanlardan heç xoşum gəlmir. İstəmirsiniz, xoşlamırsınız, baxmayın, söndürün. Xoşlayanlar isə paylaşsın, abunə olsun, suallarını versin, rəylərini yazsın, sevə-sevə. Hər birinizə cavab verərəm və hələlik sizlə xudahafizləşirəm. Videoya baxdığınız üçün, rəylərinizi yazdığınız üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.